valideynləri sarsılırlar, yəni xəstəliyə düşürlər. Murtuza Muxtarov cəmaatı yığıb, demək, cəmiyyət kimi qurublar onlar ki, bəs biz yığışmalıyıq, silah lazımdır, pulu məndən. Pək ki, o eləməyib əlbəttə, Hüseyin Adını Tağıyev və digər milyonçular da olurdu. Silah alırlar, pul veriblər, demək, Azərbaycanlıları bilmək, qoruyurlar, müdafiə edirlər o dövdə, yəni kənardan baxmayırlar. Hətta bundan əlavə, mən Nagin arasındakı o vaxt ilə 14-cü ildə, Birinci Dünya Müharibəsində, Sarıqamış Müharibəsində türklər rusların məğlub olarkən, demək, oradan türk əsgər və zabitləri ruslar gətirirlər Bakıya, küçələrdən onları sanki alçaltma məqsədi ilə. Gətirib küçələrdən keçirdib, aparılan Nagin adasına çox pis vəziyyətdə saxlayırlar orada, minlərlə türklər olur orada. Və Murtuza Muxtarov kimi bir neçəsi də olub, mən əsas Murtuza Muxtarovun əməllərinə danışmaq istəyirəm. Murtuza Muxtarov pul verir komendanta, kisələr yığırdı, daş içində nə? Güya ki, əlində orada ümumiyyətlə olurdu, yolcu xəstəliklər yayılmadı, pis demək, şəraitdən. Və orada neçə türk sabitini, onlarla türk sabitini, əsgərini xilas edirdi, gətirirdi. Bəzilərini İran yolu ilə qaçırda bilirdi Türkiyə, hansıları ki getmək mümkün olmuyordu. Onların hətta öz evində, həmin o Sadıq sarayının birinci mərtəbəsində yer verib ki, onlara qalsınlar orada. Bunun ürəyinin genişliyi olurdu. Onun başqa siyasi cəhətdən köməyini mən Səttarxan Bağlıxan üsyanı ilə əlaqədar deyirəm ki, onlara həm silah, həm pul, həm ərzaq, həm pal-paltar göndərirdi. Və hətta oradan məktub göndərilirdi ki, məhkəməyə çağırmaq istəyiblər, Murtuza Muxtarovu o boyuna almayırlar, dedi ki, yox, mən belə bir iş görməmişəm, xəbərim yoxdur, amma köməyini eləyirdi onlardan, o inqilabçıların ailələrinə də yardım eləyirdi, onlara da silahlar verirdi. Yəni, böyüklük budur. Bilirsiniz, o indi yaşadı, dünyasını dəyişdi. Mən üçün bir növ ideal deyərdim ki, kişi obrazıdır. Zahirən çox belə ciddi, çox belə şəkillərdən görürsün. Amma daxilən bu insanda nə qədər zəhvi qoruqlar olur, necə gözəl qoruqlarla yaşayan olurdu. Onun Liza xanım Tuqanova ilə evliliyi orada verilirdir. Çoxu deyir ki, olur internetdə mübarisələr olurdu. Amma da bizim milyonçı kişilər belədir də. Qoyurlar öz müsəlman arvadlarına gedib rus alırlar, başqa millətdən. Liza Tuqanova adı Liza da olsun, mətlə, o ad mənə çox əzizdir, mən deyim. Liza Tuqanova özü müsəlman olur. Mən ona deyim. O, Hamdi bəy general knyaz olurdu, Çar Rusiyasının knyazı. Onun qızı olurdu, qardaşının adı Məhəmməd olurdu. Hətta Murtuza Muxtarov elə Hamdi bəylə elə bir vaxtda tanış olurdu ki, Hamdi bəy namaz qılınmışdı yanında. Görür, bir knyaz, bir general geyimində, bir ax geyimdə namaz qılır. Mətəl qaldı ki, bu kim olurdu? Sonra da deyilək, tanımırsan, general da knyazdır. Və tanış olur onunla, sonra da ailəsinə dəvət edilmək. Və beləliklə dostlaşırlar və Liza xanımı da görür. Onunla, demək, evlənir. Çox böyük sevgi olur onların arasında. Bu faktlar hamısı yazılıb bu kitabda. Qoçular haqqında yazmışam. Yəni, bizə həmişə bildiriblər ki, ay, qoçular pis, belə adına verilirlər. Halbuki ermənilərdən bizim nə qədər qoçular qalası eləyirlər. O qoçu Nəcəf qulunu, mən onun oturub öyrənəndən sonra, səndim onun da keçisi olurdu. O olmasın, bu olsundakı o Lütfəli Abdullayev. Sən də oradan götürürlərmiş, onu da o keçisini götürürmüşsün. O da öz keçisini yaxşı bəsləyirmiş, kişmişlə, bozlan, belə. Yəni, o mövzulara toxunmuşam o kitabda. O kitabda Xalq Cümhuriyyəti ilə bağlı, sonra ingilislərin bizə demək olan münasibətləri ilə bağlı, başlıqları təbii. Və bir də Çingiz İldırım haqqında yazmışam. Çingiz İldırım, bilirsiniz ki, özü o vaxtı Xalq Cümhuriyyətində dəniz donanmasında özü işləyirdi. Lakin astronautdan səndimə o bolşeviklərə tərəf olmuş. Və aprelin 27-sində o topu demək, tutur onların parlamenta
demokratik respublika parlamentinə deyir, əgər təhvil verməsən isə hökuməti darmadağın eləyəcək. Hətta onlar bir mülkündə qarantı, yaşanan qarantı üçün qızıl, brilliant nəsə verirlər. Lakin o konsul, həmin o konsul yolda Rıcaxanın yarı yolu duyur, özü başqa stansiyadan düşür, gelir. Məsələn, bizim mülkündə atalı özü yedir. Liza xanım heç nəsi İstanbulda tək naməlid bir adam kimi İstanbul küçələrində qalır. Və orada onun çox böyle ağır çətinlikləri oldu. Bunlar ben de fantaziyalarımdır. Ama böyle de kalacak bir yakın da benim mermaklar, renklerse mermaklar. Ve oradaki hayatını vermişim. O çətinliklerden sonra orada, çünkü Liza Hanırza Avrupa da təhsil aldı. Fransız, Alman dillerini gözəl bilirdi. Ve orada məktəbdə dərs deyir. Demek ki, Alman dillerini, Fransız dillerini. Ondan sonra biraz düzəlir. Orada öz əmsi oğlu Mahar Bey'e rast gəlir. Mahar Bey de rəssam olur. Təsadüfən rast gəlir və Mahar Bey onu Marsel'e atladı özüyle. Böyle bir boş, demek sonunda bitirir. Ama orada yine de bir neçə nüans var ki, onları ben danışmak istemiyorum. İsteyirəm ki, sözünüzü okuyanda sizin için maraqlı olsun. Hələlindən bir qədər məlumat verdim kitablardan. Sonra yine sualınız olan sanki çıxışlar olacaq. Çıxışlar nasıl danışır? Məsələn, 2 milyon suarımızla bərabər eyni vaxtda yaşamış bizim 4 milyon suarımızla bəzi qadlarımız olmuşdur ki, biz onlardan bizim Novak Qarşıbayovanı misal göstərə bilərik. Hazırda bugündən Təzəkir Məscidi kimi bizə təqdim olunan bizim ibadət yerimiz olan Təzəkir Məscidi haqqını daşıması ilə. Bir vaxtlar olur ki, Nabat xanım üzərində olan ən axırıcı kiçik bir zinət əşyasına qədər satıb, həmən pulla Təzəkir Məscidini yeni bir məscid tikmək istəyir. Və orada da tikdirməyin əsas məqsədi olur ki, həmin yer vaxtı ilə türbə olmuşdur və ziyarətgah olmuşdur. Və ziyarətgah olduğuna görə bir zaman keçir ki, o zaman keçdi, onlar dağıntılar baş verir, soyğunlar baş verir ki, həmin ziyarətgah dağıntı üzrə, dağılmaq üzrə olur və xalqın yaddaşından itmək üzrə olur. Həmin o vaxtın rəzindən Nabat xanım çıxır meydana və bütün zinət əşyalarına qədər satıraq həmin yeri inşa etdirir. Həmən vaxt ona kömək olur Murtuza Muxtarov, Fazil Zeynəbdin Tağıyev. Orada məqbərə uzadır və o 116 yaşında səhvləməyibsə həyatına vidalaşır, dünyadan köçür. Onun yarım qalmış kişinin onun oğlu başa çatdırır. Və buna görə də o pirin üstündə tikilmiş yeri məscid bugünlərimizə Təzəkir Məscidi kimi təqdim olunur və insanlar arasında sayıq kəsir. Nabat xanımla danışdığımız vaxtlarda biz Sona xanımla danışa bilərik, Hazin Əkdən Tağıyevin yoldaşı haqqında. Liza xanım haqqında da əlaqələrimiz məsələsi olacaq. Sona xanım Ruhlar Adası deyilən Nardin Adasından dustaqların qaçınmasında çox böyük köməkləri olmuşdur. Gezi vaxtı o qayalara minərək, orada həm ərzaqdaşımız kişilərlə bərabər və oradan dustaqların qaçınmasına kömək olmuşdur. Orada dustaqların yığılmasını Məhbaxan Bayalan qeyd edir. 1905-ci ildə Almanya-Rusiya müharibə elan edəndə Türkiyə Avstriya Almanya İttifaqına qoşdu. Və Türk ordusu Azərbaycana gəlib Azərbaycanlı olan müsəlmanları, Azəri türklərini ruslardan qorumaqsı, bolşeviklərdən qorumaqsı. Və elə olur ki, Türkiyə ruslara məğlub oldu. Və məğlub olmaq nəticəsində də bütün dustaqlar, bütün hərbiçilər Nardin Adasına aparıldı. Murtuza Muxtarovun ölümündən sonra Liza xanım Baxan Qeydərdini Türkiyə gedir və Türkiyədə olduğu müddətdə Türk vaxtilə Azərbaycandan, Nagin Adasından qutarılıb getmiş hərbçilər orada ona kömək olurlar. Və onun orada göstərdiyi xidmətlərdən biri də bu olur ki, Liza xanım türkləri böyük bir köməkli edir və Rus generalı, Rus kaptanı, İngiliz kaptanı gecə öldürərək və hərbi əməliyyatı başlatmış olur. Onların silahlarını götürürlər və Türk ordusuna təqdim edirlər. Və bunun da nəticəsində İngilislə böyük bir məğlubiyyətə uğramış olurlar. Onların böyük bir planları pozulmuş olur. İndi də bizim qonaqlarımız var. Sonra hansısa söz verilməsi ilə onlar danışsınlar, fikirlərini bildirsinlər kitablar haqqında.
girildi, ilk sözü İntiqam Mehdizadəyə verək. Azərbaycan tanış jurnalisti, publisist, uzun illə dövlət televiziya radio verilişdə idarəsində çalışmış. İntiqam Mehdizadəyə. Hamımıza salam edirəm. Bəlkə biz birinci növbədə rəhbər xanımın özü haqqında kirəvirə sözlərimizi deyək ki, mən onu çoxdan haqqında bir 30 ilə yaxın tanıyıram. Mən bu, bəni heç kəs bu yola təhrik eləmək ki, gəlsən, tədqiqatla məşğul ol. Mən olanlar canan vaxtlarımla, mənim yoldaşımla da çox yaxın rəfiq olublar. Tanıyıram. O özü öz gücünə bu yola düşdü, tədqiqatlar yoluna. Və bugün artıq 5 kitabın sayıca az olmağına baxmıyorum. O 5 kitabda Məhbubə xanım haradasa akademiyanın, Azərbaycan İllər Akademiyasının bir şöbəsinin işini gördü. Ona görə mən Məhbubə xanıma hamımızın adından öz minnətdarlığımı bildirirəm. Onun öz üslubu var, mən onun bir neçə kitabını mənə, yanımda dolanda bağışlayıb mənə. Xüsusilə Səhvdar haqqında yazdığı kitab, jurnalist olaraq, uzun illər Azərbaycan Radiosunun bulaq verişini redaktoru olan bir jurnalist kimi Dil Sarı'da mənə həddindən artıq gözəl təsir bağışladı. Əmrizan mühitini, Səttar Bəhrizadə həyatını, onun dövrəsini Məhbubə xanım kimi heç kəs işıqlandıra bilməzdi. Səttar haqqında çox yazılır. Ancaq Məhbubə xanımın yazdığı Səttar, mən belə deyərdim, əsəri mənim çox ürəyimdən oldu. Güman edirəm ki, onu oxuyanlar da mənim bu kimi razılaşacaq. İndi iki kitabı çıxıbdır, mən deyib, onları aldığınızı oxuyacaq. Onlarla da bağlı mən öz fikirlərimi bildirəcəm. Qaldı ki, Məşəd Abbas bəylə bağlı, onun Rəsulzadəni satması ilə bağlı, məndə də əlində müəyyən faktlar var. Bəzilərini Məhbubə xanımla danışmışam, bəzilərini də təzə öyrənmişəm. Çox böyük bir səhv edildi Ədalət Tahirzadə. Əslində onu qınamaq olmaz. O hansısa dəqiq bir faktda əsaslanır. O fakt, Dövlət Təhlükəsizlik Komitəsinin bu gün yerlə hesab olunmuş o müzdür komitənin arxivindən gelib tabu boşayır, bu həmən arayışı. O arayışda yazılıbdır ki, Məşəd Abbas bəy tutularkən, 30-cu ildə tutulub Məşəd Abbas bəy. 30-cu ildə tutulubdur. Mən onun Çadrov ilə, indi Çadrov deyədə Mirzəq Əli Məsəvetskinin kəsişdiyi yerdəki evində görmüşdüm mən. Mənim qaynatam, eyni zamanda anamın, deməli, dayısı oldu, kəlbələrisi oldu, oldu, Kərim. Dedi ki, bana mən orada mağaza vardı, oradan gelib ayın yanında ki, bak, Kəblə Sultan, deməli, mən ananın dayısı oldu, dayısı Kəblə Sultanın bacanağı oldu Məşəd Abbas bəy. Yəni, Kəblə Sultanın alacaq xan bacının bacısı Kəblə Abbas bəyin ikinci ya üçüncü adı, üç arvadı oldu, uşaqlığa qoymayıb onu. Dedi, bak, Məşəd Abbas bəy burada yaşayırdı, mən deyib, uşaq olanda atamla tez-tez gizlinə gedərdi, sonra et vaxtı, gedib orada, onunla görüşüb gələrdi. Çünki, Kəlbəlay Sultan Lajda partiyaya özəyib olan onun bir katibi olubdu bu 20-ci illərdə. Ona görə yox ki, başını olub. Ona görə ki, asaqqal kişi olubdu, hörməti olub Lajda cəmatının ona. Ona görə də o, deməli, gələndə Lajda Rəsulzadə Məşəd Abbas bəyin evində qaldı. Çünki o vaxta qədər onlar tanış idi. Hələ 1915-ci ilə qədər Rəsulzadə bir neçə dəfə gəlmişdi Lajda. Məşəd Abbas bəyin evində qalmışdı, çünki çox varlı karı kişi olubdu. Demək olar ki, hər gün boyun kəsirmiş, hər gün yemək içmək və bunları dolandırılmış. O, 4 ayda orada qalıb Lajda, söz demişkən, mənə rəhmətli Manas Süleymanovun müsahibə aparanda 70-ci illərdə o mənə dedi ki, 17 evdə gizlənirdi. Düz 17, bir siyasında, hətta biri də Manas Süleymanovun evində olubdu. Bir gecədə mənim babamın evində, Kərbəlayı Mehdinin evində qalıbdı, bir gün. Övərə deyirlər, Lajdar, övərədə, orada gizlənmişdi. Atam deyir ki, mənə vaxtıkən deyərdi ki, mənim deyir 8 yaşım vardı. Tez-tez gelib deyir, baxardım ki, orada nə var? Anam deyir, gət, çəkil, çəkil. Orada ayaq üstə yazıq ki, deyəndik ki, başeliklər izinə düşərlər lazım. Ancaq başeliklər belə, Lajca bir milçəyə girəndə də Lajca cəmatın xəbəri olur. Necə ola bilər ki, o 4 ay yaşadı orada Lajcanın sanı, çünki Lajca bilir dəşbəşələr, basbək, kimin evindədir, hətta başeliklər onu ələ vermiş. Necə ola bilər ki, 4 aydan sonra, əslində Seyyabı Şəhər Səhərinin ayın, şahin, arxayın Lajda oturub yazıb. Qara Məryəm göy sanıq yanıq. Orada təsadüfə eşirdə tuturlar. Mən bunu açıqlamanı ona görə verirəm ki, bu cəmatın da xəbəri olsun, mən bu bax, mən də dərək qarşıda telefona qəzi saxladım. Dedim, aradan görürsəm, dedi ki, KGB-nin arxivindən. Dedim, o KGB-nin arxivi öz tarixi ərzində 3 dəfə şunlanıbdır.
kimə nə sərf edibsə ora əlavə edib. O ki qaldı. Məsələn Abbas bəy tutarkən deyir ki, mənə tutmuyor. Mən nəsozadan ələmən vermişəm. O qorxudan deyə bilər. Çünki müxtəlif cəza növləri var. 30-cu ildə onu mən tutduranı da bilirəm kimdir. O tutduranın oğlu bunu mənə danışır ki, oğlu bir dəqiqə yaşayır, mən onun adını deyə bilmərəm. Vaxt gələcək, onu mən deyəcəm. Yox, həyasız da səbəb ki, onu mənim atam tutdurubdur. Həmən o mağaza ki, mənim vaxt gələcək, 70-ci ilədə mən qayaqdan qoyub göstərmişik, orada tutulur ki, gəlib yaxşı bir yaxasını deyib, çafda hələ sən sağsan 30-cu ildə. Tutub və verib bilirsən. O zaman kim bilirsən? Orada tutulanda o deyib ki, mən Rəsulzadəni mən tutturmuşam, mən satmışam. Çünki cəza növləri var. Burada bəlkə ağsaqqalar bilər. 3 nömrəli cəza növü, 5 nömrəli cəza növü. Məsələn, Mikail Müşkü 3 nömrəli cəza növü ilə tutub. Axırda, mənim sevdiyim şairlərdən buradan Mikail Müşkü də axırda 9 nəfərə ələ veribdi. 9 nəfərə. Mən onu əfəli söhmür mənə deyəndə, mən heyə. Çünki mən darmadağım olur ki, mən Müşkü çox zəvirdim. Ancaq sonra biləndə ki, Mikail Müşkü, gör 28-29 yaşlı kişinin oğlun kişiliyə, mərdliyinə bax. O adamları ələ verdi, onlar artıq güvələnmişlər. Sağları nə Rəsulzanı, nə Səmətluğunu, nə Süleyman İslami, nə Ənvər Məmtanını ələ vermirdi. Salman Mümtazı Çobanzadəni ki, dostlarım. Və buna, o da nəyə görür? Sonra mən bunu biləndə, bunu Mikail Müşüqün əmsi oğlundan mən əmsi əvəlsən dostlarım, Vahab İsmailzadə ilə. Dedi, intiqam mən bilir, biz onu səndən ondan bir qabaq bilirdik. O belə olur, Palaca xanımı gətirib və kameranın qabağına Palaca başsın. Böyük bacısı müşür tutulanlar 2 gün sonra özünü yandırıb, öldürübdi. Gəlib bək tutmağa. Zeynal əmin, onun əri ilə mən sahib atmamışdım, radyoda, Zeynal əminlə. Dedi, gəldilər, deyəm, olan da uşaq olmaq, böyük xanım, böyük bacısı. Gəldilər, deyəm, bir səhər müşür tutulandan 2 gün sonra girdilər və ki, burada qədələyək, Ruslar ermənilər, gəlib qədələyək. Deyib, mən onu əriyəm, mən gəlib, yox, bizə olansın. Böyük xanım durub ayağa, deyə bizə inadına rahat olma, mən bıraxacaqlar, gedim, mən girib gələrim. Keçdir, o bir də göründə tüstü qalxdı. Tüstü qalxan kimi görüb köşə yandırıb özünü, nöqtü töküb özünü yandırıb öldüribdi. Bunlar üçü də deyir, qaçdılar deyir bu şeylərin kevidi və deyir, o çapalıya çapına xalçanla söndürdüm. Bir dənə ona dedi ki, Zeynal, baxışdan mən sənə yollaq verə bilmədim, öldü deyir. Onun balaca bası, balaca xanım isə, adı balaca xanımı, gətirilmişim kamerasını da bağlı və deyir, bəlkə indi denən görüm, ya hə, ya bu məsələ. Deyib, ələ, Bakı rəhsəsində, bunu mənə danışıblar, namusdan başladı, öz bıraxın uşağı, gətir nə lazımsa qol çəkim, qızı bıraxın. Gətirib o 9 nəfər, onda yazıbdır, balacaqlarını bıraxıblar. Bax, bunlar bu. O ki, qaldı, məşəl, gələm onun üçün, çox üzr istəyəm, uzatdım, faktlar çoxdur, mən çox həyəcanlanıram, çox yəni, çünki boşaqlamışam, ürəyəm, yazmamışam bunları. Çünki dasa vermiyorlar, onları hər şeyi deyil bilməlidir, mən gedirəm onu dalayacaq. Deməli, 30-cu ildə bunu tutan kimi deyib ki, mən satmışam, sonra hökuməti ona o şəhərdə tüfək başlayıbdır. Məşəl Abbas bəyək, çox sağ olun. İndi sənə sual verəm, ədələt tarizələr. 31-ci dəsə yaxşı, 30-da tutunur, 31-ci ildə bunu niyə güllənirsiniz? Əgər Sovet hökuməti buna tüfək şey eləmişdir, başlamışdır. İzi itirmək üçün, çünki bilirdi ki, Məşəl Abbas bəyək onu sata bilməz. İzi itirmək üçün, yalanla bəli. İndi Allah qoysa, mən o azadlı qəsini axtarıram, bir gün məndə qaldı, evdə nəsə onu kimsə götürüb cilvaxdı. O əlində düşsün o azadlı qəsini, mən ona ufaqlar arasında, ona cavab verilmələr ədalət ayıza deyə. Hətta belə biraz yazıq yazıb mənə danış telefonda, valla deyir, mən deyir, ondan qalq şeylərini götürmüşəm, marifdən götürmüşəm. Heç vaxt Allah cəmaatı onu satmazdı. 4 ay qalıb orada və onu atan bildiriblər, həmən mənim anamın dayısı Kərbəlayı Soltan qaçaq gəmişindən bir yerdə yola salıblar. Gəlib öpüşüb görüşüblər, çünki Kəbəsuldan gəlib bacanağına deyib ki, Məşəl Abbas bəyə, artıq qoruya bilməliyəm, artıq başlayıblər, dəqiq bilirlər və gələ bilərlər. Kəbəsuldan Girdimanın qırağına qədər qaçarkən atla aparıblar, atda götürülən Münəvvər xala girdən, Səlim onun mağananın qalası qızıyla. Onların şeyindən, Məşəl Əzağının köyləsini götürüblər, mindirib ata Rəsuzadəni. Girdimanın qırağında görüşüb ayrılırlar, Cümşidlə qaçaq zəmşib bunu aparıb Pirəğanın kəndinə, bir iki gecə orada qalandıq sonra oradan aparıb yola salıb qara məyrəmə öpüşüb, görüşüb ayrılırlar. Bax, belə olur bu tarih. Bir də ki, intiqamlar, əslində sizin siyahışını oraya əmanətçılardan satdığını görsəydi, əmanət kimi vermərdi ki, gizlərsin. Əslində, əslində siyahışına yazır ki, biz deyil, adını çəkmək istəmirəm, bir nəfərlə gəldi, o yolda deyil, mən ürəyimə qaldı ki, bunu deyil, mən tuta bilərdim. Onun əl yazmasını oturdum gecə, köçürdük də əl yazmasını.
əslində Ziyavuşunu köçürdük deyil. Əslində verib ki, o evin bir gecə baxıb Piraqanından Qaraməlimə qədər özə dağın belinə, xeyirlə sən bilirsən də, Girdimandan gedə bilməz, çünki yol oradan Girdimandan gedir dünyaya yol açılırdı. Bu isə dağın belinə, qaşı ilə gedirdə və şeydən Qaraməlimdə o dağlar çıxarı, arxasına gəlib ki, o bir kəhv var ya, o Qaraməlimdən sonraki kəhv, göy səhət atmamış. İki xana. Ora, oradan düşüb də Qaraməlimdə. Və orada həqiqətən də unutublar, deyib ki, yaxşı ki, mən əl yazmanı vermişdim orada və onun köçürtdüyünü alıblar bunun əlindən. Və 40-cı ilə axırlarında, sən, yox, 30-30 qasaz yəni ki, tutulmamışlar. Kişiliyə baxaq, hansı yollarınsa aparıb onu, həmən o kəndlən ki, o kəndliyə vermişdi, əl yazmasını alıb onu, aparıb Türkiyədə çatdırmışdı Məmmədəm Rəsulə. Və Məmmədəm Rəsulə həqiqi əl yazmasını Türk dilinə bir qədər çevirdi və Türkiyədə şeylədi. Çapirətdir, sonra da bizə gəldi. Rəsmi səhəl üçün bizə gəldi. Dünyanın ən böyük polistik nümunəzi, mən ilə bir əsər olmalıdır. Bu, belə olmalıdır. Mən bilirəm, sən də təhli yollardan keçmişsən, bunları axtarmaq üçün maksumuna, bu da əziyyətlərdən keçmişsən, nəhayət sən, bax, o cür gözəl bir əsərləri ortaya qoymuşsan. Mən sənə uğurlar diləyirəm. Sən tədqiqatları davam elə, sən daha cün yox, Azərbaycan qeyrətli qızlarından bilirsən, mən sənə uğurlar axtarıram. Və gün o gün olsun ki, səni akademiyada görsünlər, tanısınlar, yaxın tanıyırlar, tapsınlar və onların əsasında sənə bir elmi ad verirsin, elmi dərəcə verirsin. Təbrik edirəm. Sizin babanızdan da yazmışsınız. Hələ oxumamışam.